Elə insanlar var ki, onların həyatı, fəaliyyəti elinə, халqına, vətəninə xidmətə həsr olunur. Ümidriklər demişkən, xalq üçün, vətən üçün yaşanan ömür əsl insan ömrüdür. Belə insanların ömrü çətin, mənalı və şərəfli olur. Başı həmişə el içində uca olur. Onlar öz xoşbəxtliyini, saadətini, varlığını vətənə, xalqa ləyaqətlə xidmətdə görür. Belə insanlar öz xalqının, millətinin mənəvi siması, qenefondudur desək səhv etmərik. Tam məsuliyyət və qürurla deyə bilərik ki, belə insanlardan biri də sözün Həqiqi mənasında gözəl insan Şəmkirdəki ən böyük obyektlərdən olan Şəmkir səbət bazarının müdiri Vaqib Məmməndovdur. Vaqif müəllim öz peşəkarlığı və insanlara qayğıkeçliyi ilə seçilən insandır. Şərəfli vəzifəyə yiyələlənən Vaqif müəllim bu işin müqəddəsliyini qoruyub saxlayır. Kömək etdiyi hər kəsin rəğbətini qazanan insanlardandır. Ulu öndər Heydər Əliyevin siyasi kursuna daim sadiqdir. Heç bir təmənna gütmədən tutduğu vəzifədən asılı olmayaraq, vəzifədə olub-olmamasından asılı olmayaraq, prezident İlham Əliyevə, dövlətə dövlətçiliyimizə sabit, stabil, sadiq heç bir qüvvə onu heç vaxt əqidəsindən döndərə bilməz. O, böyük müəllimi və ideali olan Heydər Əliyev kimi layiqli insanlara dəyər verməkdən zövq alır. Yüksək texniki biliyi və təhsili olan, yüksək iqtisadi, siyasi və təcrübi qabiliyyətləri olan əsil istedad sahibidir. O, həmçinin ani və düzgün qərar qəbul edən nadir şəxsiyyətlərdəndir. Prezident İlham Əliyevdən nümunə götürən Vaqif müəllimin böyüklüyü onun sadəliyində, insanlara insani münasibətindədir. İns insanlara maksimum diqqət və qayğı ilə yanaşır. Onların problemlərini həll edərək onların dövlətimizə və prezidentimizə inamını artırır. Vaqif müəllim öz işinin peşəkarı bir insandır. O hər zaman dövlətə dövlətçiliyə, xalqa, millətə, ulu öndərin ideyalarına və onun siyasi kursuna sədaqətlə xidmət etmişdir. Şükürlər olsun ki, bu tendensiya bu gündə davam edir. Onun həyat salnaməsinə nəzər salanda görürük ki, o hər zaman işinin nöqtəsindən layiqincə gəlmiş, həm rəhbərliyir, həm də rəhbərlik etdiyi kollektivin rə layaqəti qazanmışdır. O hər zaman bir rəhbər kimi öz işində prinsipal, qətiyyətli və dürüst mövqe tutmuşdur. Biz də təcrübəli bir kütləvi vas informasiya vasitələri kimi belə sadə insanlarımızla qürur duymuşuq, fəxr etmişik. Biz də bu çətin və şərəfli işini böyük ləyaqət və vicdan hissi ilə icra etdiyi üçün vaqif məlumə təşəkkür edib, gələcək işlərində uğur və müvəffəqiyyətlər arzu edirik.